rayonunda burada orta məktəblərindən birində ibtidai sinif şagirdlərinə həblər paylayıblar və deyiblər ki, qurd əleyhinə dərmandır, için altı bazar və əlbəttə ki, qurdlardan azad olacaqsınız. Birinci, kütləvi surətdə uşaqları kim yoxlub ki, onların qurdları var. Digər tərəfdə nəyə görə valideynin nəzarəti və yazılı icazəsi olmadan bu olunur və digər tərəfdən başqalarının uşağına belə biganə yanaşılma bu ümumiyyətlə hardandır və nəyə görə hardan qaynaqlanır? Nisbətən imkansız belə deyil və insanların uşaqlarına belə yanaşma, yəni təsəvvür Suraxanı rayonunda belə adi fəhlənin müəllim ailəsində olan uşaqlarım çox oxuyur orada və belə hörmətsizlik hardasa kökündü uşaqların qeydinə qalmaq lazımdır. Onların hamısında qurd var, ayaya, kim yoxlub bu uşaqların hamısını və yoxlama bağlamadan nəyə görə o əbləb bağlanılır? Bax, çox büyük bir suallar yaranır dostlar. Biz çalışmışıq bu sualın cavabını tapmağa. Tünzəli Rafiq qızının xüsusi araşdırması var. Baxın, siz də biraz təəccüblənin. Amma bilirsiniz, son vaxtlar elə şeylər baş verir ki, adam artıq təəccüblənmirdi. Çünki adi, normal hala çevrilir bütün bunlar. Çox təəssüf ki, müvafiq ölçülər də götürülmür. Gördüyünüz bu həblər qurd əleyhinə dərmanlardır və Səhiyyə Nazirliyinin poliklinikaları tərəfindən məktəblərdə 1-ci, 5-ci sinif şagirdlərinə tövsiyə olunur. Pövsan qəsəbəsi 280 saylı orta məktəbdə 1-ci, 5-ci sinif şagirdlərinin valideynləri də gözlənilmədən belə bir xəbərdarlıq alıblar. Uşaqlarınıza bu həblərdən verin. Məktəb qarşısında rast gəldiyimiz elanda valideynlərin nəzərinə çatdırılır ki, həblər Səhiyyə Nazirliyinin 95 saylı əmrinə əsasən təhsil ocaqlarında ibtidai sinif şagirdlərinə təyin edilib. Onlar helmintozların, yəni qurd xəstəliklərinin platikası üçündür. Mənim nə dərman, görəm, hata lazımmışam. Bilmirsiniz, nə dərman gələyəm. Bilmir, nə dərman nə gələyəm, amma bilmir ya xələbələdir. Maraqlıdır ki, həblər açıq şəkildə heç bir gigiyenik normalar gözlənilmədən valideynlərə və məktəblilərə verilib ki, həftə sonu uşaqlar onları evdə qəbul etsin. Lakin bu dərmanların tərkibi, qəbul qaydaları və əks göstəriciləri barədə valideynlərə heç bir məlumat verilməyib. Üstəlik, bu həblərin yararlığa istifadə müddəti də naməlumdur. Hər sinifdə sinif rəhbərlərinin iştirakı ilə hər şagirdə bir tabletka verilir. Məktəbə maniyəsiz yol tapan bu preparatları isə ərazi üzrə 16 saylı poliklinikanın işçiləri paylayır. Təkcə Hövsan qəsəbəsində 4700 ədəd belə həb paylanacaq. Keçən ildən icbari distansiyasiya başladığımız vaxtda çoxlu qurdların aşkarlanmasını müşahidə elədik. Məktəblərdə ümumiyyətlə əhali arasında qurdların aşkarlanması müşahidə olundu. Yəqin ki, bugünkü gündə bunun verilməsi çox vaxtına düşüb, yerinə düşüb. Tibbi ekspertlər isə hesab edirlər ki, qurd əleyhinə istifadə olunan preparatların əks reaksiyalarına tez-tez rast gəlindiyi üçün onların xüsusilə uşaqlar tərəfindən müayinəsiz qəbulu risklidir. Preparatı uşağa təyin edəndə mütləq bunlara fikir vermək lazımdır. Əks halda hansısa komponentə allergik reaksiyasını və yaxud da ki, dozanın həddinin aşılması ola bilər və yaxud da ki, həkim təyinatı lazımdır ki, qurd preparatları təyin edildikdən müəyyən vaxtlarda bağırsaqların yuyulması olmalıdır ki, qurdların ölmüş məhsulları orqazmə təzədən soğurularaq ağır allergik reaksiyaların, intoksikasiyaların yaranmasına səbəb olur. Şagirdlərə paylanan bu həblər nə dərəcədə təhlükəsizdir? Məktəblər və orada təhsil alanların təhlükəsizliyi birbaşa Təhsil Nazirliyinin səlahiyyətləri və məsuliyyətinə aid sahə olduğu üçün məsələ ilə bağlı dövlət qurumunun da fikrini öyrənməyə çalışdıq. Nazirliyin mətbuat xidmətindən bildirildi ki, təhsil ocaqlarında bu həblərin paylanmasından xəbərləri var. Hətta bu dərman preparatları digər dövlət orqanı Səhiyyə Nazirliyi tərəfindən verildiyi üçün təhsil ocaqlarına girişə və xüsusi yoxlamalara, göstərişlərə də lüzum görülmüyüb. Səhiyyə Nazirliyinə müraciətimizdə aldığımız cavablardan isə vəziyyətin düşündüyümüzdən də ciddi olduğu ortaya çıxdı. Sən demə, qurd xəstəliyi təkcə Bakı deyil, bütün respublikada geniş yayılıb. Ölkə apteklərinə satışına icazə verilməyən albendazol adlı bu həblər məktəblərdə Səhiyyə Nazirliyi və Ümumdünya Səhiyyə Təşkilatının birgə həyata keçirdiyi proqram əsasında paylanılır. Amma xüsusi şərtlərlə. Həb məktəbliyə təhsil ocağında valideyninin yanında onun icazəsi ilə yalnız tibb bacısı tərəfindən verilə bilər. Qaydalara əməl etməyən
işləməyən səhiyyə müəssisələri və işçiləri haqqında isə xüsusi araşdırmalara başlanılacaq. Evə verilməli. Kim verirsə o demə artıq o qaydaları pozur. Bu dərmanlar Ümumiyyə Səhiyyə Təşkilatı sifarişinin hazırlanmış dərmanda özü flakonlarda. Bu proqramın tətbiqi iki mərhələli şəkildə həyata keçiriləcək. İlk mərhələ isə noyabrın 15-nə dək davam edəcək. İkinci etap gələn ilin aprelində başlanacaq. Preparatlar Bakıda və ölkənin 18 rayonunda yerləşən bütün məktəblərin ibtidai sinif şagirdlərinə veriləcək.